Gəldiyinizə görə günlər xanım sizə və eyni zamanda Abşeron rayon icra hakimiyyəti başçısı hörmətli cənab Abdin Fərzəliyevə təşəkkürümüzü bildirəcək ki, məhz bu tədbirin təqdimatının keçirilməsi ilə əlaqədar öz dəstəyinizi göstərirsiniz və eyni zamanda qonaqlarımızla ayrı-ayrılıqda hər bir məhdəri təşəkkürümüzü deyil, mamamızı da təşəkkür edin. Fəaliyyətim dövründə hər zaman çalışmışam ki, ölkəmizdə həssas təbəqə ilə bağlı məsələlərə, eyni zamanda dövlətin apardığı ictimai siyasi kursa uyğun şəkildə fəaliyyətimizi quraq və bu yöndə öz vətəndaş cəmiyyəti töhfəmizi verək. Bax, bu kitab da əslində zəfər, qarşıdan gələn zəfər bayramı ərəfəsində bir vətəndaş cəmiyyəti töhfəsidir. Və biz bu kitabda çalışdıq ki, ölkəmizin dəyərli ziyarlarının fikirlərini toplayaraq bu kitabı ərsiyə gətirək. Sözün əsl mənasında bu kitabla bağlı müraciət etdiyimiz bütün ziyarlar bu məsələyə çox diqqətlə yanaşdılar və bildirdilər ki, böyük məmnuniyyətlə bu kitabda onların fikir və düşüncələri yer alsın. Və biz də çalışdıq ki, bu kitabı bu formada, yəni ul öndərimizin adına uyğun, cənab prezidentimizin, Müzəffər Arif başkomandamızın adına uyğun şəkildə kitabı ərsiyə gətirək. Əlbəttə, təsadüfü deyil, atadan oğula böyük zəfər yolunun uğurla davam etməsi və hər kəsə məlumdur ki, ul öndərimizin həyatı və fəaliyyəti o qədər zəngindir ki, çox şaxəlidir ki, onu bir kitabda idmanla rahat eləmək də asan bir məsələ deyil. Yəni, məlumdur ki, ul öndərimizin həm birinci hakimiyyəti dövründə, həm ikinci hakimiyyəti dövründə Azərbaycan üçün, azərbaycançılıq məhbürəsi üçün gördüyü işlər, vətəndaş böyük bir şəxsiyyətin illərlə həyata keçirdiyi uğurlu bir siyasətin nəticəsidir və biz bugün həmən uğurlu siyasətin ardıcıllığını hiss edirik. Təbii ki, biz 44 günlük tarixi qələbə zəfərində onu da şahid olduq ki, sözün əsl mənasında mən deyərdim ki, bəlkə də son bu 200 ildə ümumiyyətlə Türk dünyası tarixindən biz Türk dünyasının fatihlərindən diqqət çəksək görərik ki, həqiqətən Müzəffər Ali Başkomandanımız, Qarim Prezident İlham Əliyevin gördüyü tarixi əhəmiyyətli işi az-az fatihlər ediblər. Məsələn, tarixi araşdırarkən Sultan Mehmedin, Türk Sultanı Sultan Mehmedin Konstantiniyanın fəthini görə bilərik ki, yəni o da çox alınmaz bir məsələ olubdu. Amma neçə böyük hökmdarlardan sonra məhz İlman mənim Sultan Mehmed Fatih o Konstantiniyanı reallaşdıraraq Türk dünyası tarixində sözün əsl mənasında çox böyük uğurlu şəkildə həyata keçirmişdir. Amma son bu 200 ildə baxsaq və ümumiyyətlə tarixə nəzər salsaq görərik ki, həqiqətən 44 günlük bir müharibə dövründə Azərbaycanın tarixi qələbə zəfərinə sevincili yaşatmaq, öz dəmir yumruğu ilə düşmənin başına indirərək, vətəndaş xalq birliyi yaradaraq, həm beynəlxalq diplomatik müstəvidə Azərbaycanın haqlı mövqeyini çatdıraraq, bütövlükdə bu məsələləri uğurla həyata keçirərək Azərbaycan tarixinə qızıl hərflərlə yazılan zəfər tarixini yazmaq da təbii ki, ul öndərimizin layiqli varisi Müzəffər Prezidentimiz İlham Əliyev bu tarixi işi bizim qarşımızda və reallaşdırır. Əlbəttə, bizim üçün də çox şərəfli bir tarixdir ki, biz vətəndaşlar, biz bu tarixi şəraitin şahidləriyik. Yəni, bu baxımdan özümüzü xoşbəxt hiss edə bilərik. Təbii ki, bu kitabın ortaya gəlməsi və yaranması məqamı da bizim bu gedən proseslərə, yəni həm ul öndərimizin Azərbaycana ikinci dəfə qayıdışı dövrü, bilirsiniz, çox keçmişli dövrü idi, Azərbaycanda siyasi gərginlik var idi, anarxiya, xaos hökm sürürdü, çox Azərbaycanın taleyi təhlükəli bir məqamda idi və belə bir dövrdə təbii ki, ul öndərimizin Azərbaycana xalqın təkidi və tələbi ilə qayıdışı və ondan sonraki dövrdə Azərbaycanda dinamik inkişaf, bunu hər birimiz görmüşük və əlbəttə ki, bu işlər bu gündə demək olar ki, biz bu görülən işlərin yaxşı mənada müsbət nəticələrini görməkdəyik. Və tarixi qələbə zəfəri ilə bağlı məsələlərə qayıtsaq, bu öndə dəfələrlə məcburi köçkünlərlə Günar xanım görüşlərində də vurğulayırdı ki, biz mütləq Şuşaya qayıdacaq, biz mütləq Laçına qayıdacaq, Kəlbəcərə qayıdacaq. Yəni, bugün bu tarixi misiyanı təbii ki, onun övladı, Müzəffər Prezidentimiz uğurla yerinə yetirdi, belə deyək ki, ata vəsiyyətini şərəflə, ləyaqətlə yerinə yetirdi və hesab edirəm ki, bugün ul öndərin və onun layiqli varisi cənab prezidentimizin həyat və fəaliyyəti və Azərbaycana bəxş etdiyi zəfər yolu və bizim kimi vətəndaş cəmiyyəti təsisatlarını, ziyalıları düşündürməli və belə əsərlərin bundan sonra da davamlı şəkildə yazılmasına ehtiyac var. Həm də nəzərə alsaq ki,
dünyada informasiya müharibəsi gedir və bu informasiya müharibəsi fonunda biz belə kitabları yazaraq həm də beynəlxalq ictimaiyyətə çatdırmalıyıq. Azərbaycanın haqlı mövqeylərinin yaxşı mənada sözün əsas mənasında o qalib mövqeyini dünyaya çatdırmaqda yolumuzu davam etməliyik. Bu baxımdan bax bu belə bir ideya mənim ağlıma gəldi ki, biz mən ziyalıları bu kitabın ətrafında cənab prezidentimizə, Ali başkanımızın o atadan oğula bir miras yolunu yeni nəsilə təbliğ edək. İndi burada məktəb direktorumuz Hörmətli Turə xanım da iştirak edir. İndi məktəblərimizə də bacardığımız qədər imkanları çatdıracağıq ki, yəni bunlar hamısı yeni nəsilə bir təbliğat təşkilat baxımından kömək eləsin. Bu arada bu kitabın ərsiyə gəlməsində və bizə məsləkdaşlıq edən insanlara mən dərin təşəkkürümü bildirirəm. İndi baxmayaraq kitabın baş məsləhətçisi çox hörmətli Zərfə xanım Quliyeva, yəni Azərbaycan Partiyası Veteranlar Şurasının üzvüdür. O üzürlü səbəbdən gələ bilmir, amma nümayəndələr iştirak edir. Zərfə xanım da bu kitabda xüsusi zəhməti var və daim o bizim məsləhətləşirdik kitabla bağlı. Həqiqətən çox belə deyək ki, məsləhətlərini bizdən əsirgənirdi və bu kitabla bağlı həmişə çalışırdı ki, daha da yaxşı alınsın. Eyni zamanda digər məsləhətçilərimiz kitabla bağlı burada iştirak edirlər. Salyan rayon Mərkəzi rayon xəstəxanasının cərrahiyyə şöbəsinin müdürü Yeni Azərbaycan Partiyası fəalı İlqar Ağabeyev burada iştirak edir, kitabımızın məsləhətçisidir və o da hər zaman güzəl məsləhətini əsirgənirdi. İmam bəlim çalışırdı ki, bizlə bu kitabın daimi müzakirəsini edirdi ki, daha da yaxşı inşallah ki, oxuzlarımıza, dövlətimizə, cəmiyyətimizə bu kitabları təqdim edək. Və eyni zamanda İrşad müəllim Daşdəmirov burada iştirak edir, o kitabımızın məsləhətçilərindəndir. Və o da hər zaman çalışırdı ki, bu kitab həm hüququn işləyir, həm dövlət, hüquq dövlət quruculuğu sayəsində bizim aparılan işlərin hətta burada bir məqaləsi də gedirdi və tövlükdə çalışırdı ki, yəni sözün əsr mənasında bu da bir vətəndaş tövfəsinə versin bu kitaba və daimi bizim yanımızda bu məsələnin müzakirəsində bizlə bərabər fəal şəkildə iştirak edirdi. Digər məsləhətçimiz Lətifə xanım iş adamıdır, təriqə medallıdır. O xanım da Sumqayıt şəhərində çox böyük işlər görür, bir iş adamı sahibkar kimi. O da bizim kitabın məsləhətçilərindəndir, amma üzrlü səbəbdən o da bugün iştirak edə bilmir. Amma bütövlükdə yəni bu kitabın əsliyə gəlməsində o da yəni bir xanım olaraq, bir dəyərli ziyalı xanım olaraq o da çalışır ki, bu kitabı öz tövbəsini versin. Bütövlükdə redaksiyamız haqqında mən çox danışa bilərəm. Redaksiyamızın digər fəal üzvü yazılarının toplanmasında ziyalılarla görüşdə Prezident təqaüdçüsü, şair publisist, Ədəbiyyat qəzetinin şöbə redaktoru Sərbaz Hüseynovun çox böyük xidmətləri var. Kitabın görüşlərin keçirilməsində, müsahibələrin alınmasında. O da üzrlü səbəbdən bugün yenə də iştirak edə bilmir. Amma yəni bildirim ki, sizə onların hər birinin adından ki, onlar belə səmimi qəlbdən bu kitabın əsiyə gəlməsinə çalışan insanlardırlar. Və eyni zamanda burada iştirak edən digər, məsələn, Turə xanım məqaləsi dərc olunubdur. Kitabda mən Turə xanıma da təşəkkür edirəm ki, bu kitabla bağlı hər zaman bizə ruh yüksəkliyi verdi və bildirdi ki, bu kitabla mütləq yazılmalıdır və şagirdlərə, yeni nəsilə çatdırılmaqda da öz çalışdı ki, öz tövbəsini versin. Kitabımız haqqında çox danışmaq istəmirəm. Kitabımızı mən istəyərdim ki, sizlər oxuyasınız, öz fikirlərinizi bildirəsiniz. İlk növbədə hər birinizi Abşeron üçün hakimiyyəti başlayacağına patlayıb fəzlərinin patlayından salamlayıram. Eyni zamanda bu kitabın müəllifi və redaksiya qrupuna bu kitabın ərsəyə gəlməsinə göstərdikləri dəstəyə görə təşəkkürümüzü bildiririk və bu tədbirin məhz Abşeron rayonunda keçirilməsinə görə də dərin minnətdarlığımızı bildiririk. Təsadüfi deyil ki, bugün bu kitabın təqdimatı məhz bu günlərə təsadüf edir. Atadan oğula böyük zəfər yolu kitabının təqdimat mərasimi məhz bu, bizim bax bu günlərimizə təsadüf edir ki, 4 il bundan öncə 27 sentyabr və 8 noyabr kimi bizim tərbiyə əməliyyatlarımız həyata keçirirdi işğaldan azad olunmuş torpaqlarımızda və hal-hazırda biz həmin bax bu müstəqilliyimiz yolunda, ərazi bütövlüyümüz yolunda canlarından keçmiş şəhidlərimizin anım fərqlərini həyata keçiririk. Bugün də bizim 3 şəhidimizin, yəni Abşeron rayonunun 3 şəhidin anım fərqlərində iştirak etmişik, belə oradan da bura gəlmişik. Təbii ki, Allah-Taala
bütün şəhidlərimizə rəhmət eləsin. Həm birinci Qarabağ şəhidlərimizə, eyni zamanda Vətən müharibəsi şəhidlərimizə, eyni zamanda antiterror qisas əməliyyatlarında, aprel döyüşlərində olan şəhidlərimizə, bütün digər hərbi əməliyyatlarda olan şəhidlərimizə Allah qədər rəhmət eləsin, məkanları cənnət olsun, onların valideynləri qarşısında baş əyirik. Çünki onların oğulları şanlı tarixi bizə yaşatdı və onların oğullarının canları, yəni nəticəsində, canlarının qurban verilməkləri nəticəsində hal-hazırda bizim işğaldan azad olunmuş torpaqlarda bərpa quruculuq işləri gedir. Bizim şəhidlərimizin adları orada ədədləşir. Artıq bizim gənclər orada yaradılan universitetdə təhsil alır və bizim eyni zamanda Azərbaycanımızın gələcək və sosial-iqtisadi inkişafına çox böyük töhfə verəcəkdir. Təbii ki, bizim də həm insan borcumuz, həm iş yerlərimizdə vəzifə borcumuz da ondan ibarətdir ki, biz bizim bu tariximizi yaşadaq, nəsildən nəsilə ötürək və bugünkü kitabın da təqdimatı məhz bizim gələcək nəsilə töhfə verən və məlumat verən bir kitabdır. Çünki kitabımızda da gündəricədə baxanda bizim ziyalılarımızın, hörmətli elm xadimlərimizin, eyni zamanda vətəndaş cəmiyyəti ministrlərinin nümayəndələrinin orada gözəl fikirləri səslənib. Hər birimiz bilirik ki, ulu öndərin vətənə sevgisi, onun layiqli davamçısı cənab prezidentimiz İlham Əliyev qanla ötürülmüşdür və təbii ki, onun bu nəsiyyətini onun layiqli davamçısı həyata keçirdi və artıq bizim ərazi dövrümüzdə qadır. Böyük iş bir görmüşsünüz Zamin müəllim, belə bir kitabın hazırlanması həm də tarixi qələbəmizin 4 ilin ərəfəsində onun ərsiyə gəlməsinin böyük mənası var, çox böyük siyasi mənası var. Bu kitaba baxanda və bu tədbiri haqqında fikirləri qulağa asarkən bir filosofun söz yadıma düşdü. Onun bir maraqlı fikri var, deyir ki, bir gün məndən sual verdilər ki, insanlıq üçün ləkə ola biləcək mənfi keyfiyyət nədir? Mən bir xəyala daldım, fikirləşdim, halbuki mən nədir, mən söz ustasıyam. Mənim biraz cavabım yubandı və mənə verilək doğrudan mı bu sualın qarşısında siz belə böyük söz ustası aciz mi qaldı? Dedim, yox. Əgər bu sualı siz mənə cavanlığında verseydiniz, mən dərhal söyləyərdim ki, insanlıq üçün lək ola biləcək keyfiyyət bu, yəqin ki, nifrət istidir. İnsan daimi nifrət istindən yaşayanda onun daxilini dağıdır. Amma siz mənə bunu axıl yaşımda sual vermişsiniz. Mənə elə gəlir ki, insanlıq üçün uyğun gəlməyən bir keyfiyyət bu biganəlik və laqeydlikdir. Sonra deyir, məndən sual verirlər ki, bəs insanlığın bəzəyi ola biləcək keyfiyyət hansıdır? Mən bu halda fikirləşmədim və dərhal cavab verdim ki, minnətdarlıq hissi. Minnətdarlıq. Və hesab edirəm ki, Zamin müəllim, bu kitabın ərsiyə gəlməsi də həm Londra siyasətinə, həm də bu ilisin ən layiqli davamçısı və bizi tarixi zəfərə aparmış şəxsiyyətə, cənab prezidentə olan o sizin münasibətinizin yüksək münasibəti və minnətdarlıq hissinizin ifadəsidir. Və biz də bu tədbirlə eyni məntiqlə toplaşmışıq. Biz də cənab prezidentə, Ulu Öndər Heydər Əliyevə, ona ruhu qarşısında baş əyərək minnətdarlıq eləyirik. Sizə təşəkkür edirik ki, bax belə addımlar atırsınız və eyni zamanda Afşin rayonunda hakimiyyətinə, Abdin müəllimə təşəkkür edirik ki, həmişə Elmənlərman rayonundan da onu tanıyırdım. Həmişə belə tədbirlərdə fəaldır, mövqe nümayiş etdirir və nəticələr də göz qabağındadır. Nə söyləyə bilərəm bu kitabla bağlı? Əvvəla birinci arzum odur ki, Zamin müəllim, bu kitabın baxdım, 250 nüsxə çap olunub. Yəni gün o gün olsun ki, sizin kitabınız elə böyük tələbat yaransın ki, 250, 2500, 25000, 250 minli bir kitabınız, kitablarınız satışlı olsun. Çünki həqiqətən də ona böyük bu günləri ehtiyac var. Bunu söyləmək istəyərdim. Həm də biz tarixi zəfərimizin 4-cü il dönümü ərəfəsindəyik. İnanın ki, hər birimiz kimi mənim özüm də şəxsən bu qələbədən ona görə zövq alıram ki, parlamentdə beynəlxalq əlaqələr, parlamentlərisi iş üzrə komissiyanın üzvüyəm və işin əlaqədə tez-tez xarici səfərlərdə olurduq. Və nə qədər ki, torpağın işğal altındadır, mən 2015-ci ildən millətvəkiliyəm. 2015-2020, 5 il ərzində nə qədər xarici tələbədə olmuşam, hamısında da, yəni, profil üzrə ermənilərlə biz
birlikdə tərbiyyələşlək edirdik. Ya üzbəyəz oturduk, üzbəyəz. Baxırdıq ki, bizə baxırlar və bir-birinə çıldayıb gülürlər. Və o həmin olaraq bizim keçdiyimiz psixoloji vəziyyəti gözün qabağına gətirir. Və eyni zamanda dəhlizlərlə gedərkən görürük ki, üzbəyəz gəlirlər və yanımızdan keçəndə onların gülməsi, təbəssümü, bizə baxın nəsə demələri bunlar bizə yaman pis təsir edirdi və indi siz təsəvvür edin ki, növbəti dövrdə, yəni mən 2020-2024-cü illərdə artıq deputat olarkən yenidən səfərlərə gedirik və tamamilə tərsinə prosesdir, tam əks prosesdir. Biz artıq həmin şeylər edirik. Görürük, qarşımızda ermənilər oturub və bir-birimizə danışıb, gülüb onlara baxıb, nələrsə deyirik. O çərx fələk tərsinə dövran edir indi. Və biz ondan zövq alırıq ki, qalib millətik, qalib dövlətik və Allah bizim şəhidlərimizə qəni-qəni rəhmət eləsin, onların əziz xatirəsi həmişə bizim qəlbimizdə yaşamalıdır. Və mən bu fikri hər dəfə söyləyirəm, vətəni sevmək, vətəni, vətən sevərlik nəyə deyilir sualına cavab vermək üçün qala-qala kitablar, əsərlər, monografiyalar heç oxumaya ehtiyac yoxdur. Şəhədlərin bax taliyinə, onların o vətən yolunda fədakarlığını öyrənib, bax, vətəni sevmək nədir sualına ən düzgün cavabı tapmaq mümkündür. Vətənin çox sevib, həddindən çox sevib, deyə bilərsən ki, bax, mənim iki evim var, birim vətən yolunda mən başlayıram. Deyə bilərsən ki, mənim maşınlarım var və ya maşınım var, mən vətən yolunda lazımdırsa onu verirəm ki, xərcləyin vətənin müdafiəsi üçün. Yəni, hər gücü daxilində bir şey deyə bilər. Amma gəl, etiraf edək ki, dünyada ən şirin şey insanın canıdır. Canını vətən yolunda fəda edəsin və hər oğulun və hər kəsin bacardığı bir qəhrəmanlıq deyil. O baxımdan şəhidlərimiz doğrudan da onların bu xatirəsini heç zaman unutmaq mümkün deyil. Həqiqətən bu kitabın yaradılması, bu ideya çox təqdirə layiq bir plandır və kitab özü də çox gözəl hazırlanmış, gözəl dizayna malikdir. Buna görə zəminlərim, sizə təşəkkürümüzü bildirmək istəyirəm. Təbii ki, kitabda bir salnamədir, tarixi, yaşadan bir salnamədir və kitab bütün tarix boyunca həmişə ən vacib olan, ən mühüm olan belə deyək, bir ünsürdür ki, hər kəs kitabdan yararlanır hər sahədə. Zamin müəllim haqqında onu demək istəyirəm ki, kitabımızın ideya müəllifi və yaradıcısı Zamin müəllim Bəliştimar Fəal və Suriyada yetərincə tanınmış Mar Fəal bir insandır və çox sevinirik ki, Zamin müəllim bizim İctimai Şuran üzvüdür. Biz keçən əvvəlki illərdə bir yer durmuşuq və bu seçkilərdə də Zamin müəllim bizlə birlikdə oldu. Yəni, İctimai Şuramızı yenə də təmsil edəcək və buna görə də mən Zamin müəllimi təbrik eləmək istəyirəm. Bu, çox sağ olun, təşəkkür edirəm. İlk öncə, hörmətli deputatımızın o çıxışı məni biraz etkilərdi, çox gözəl çıxış elərdi və onda bir gənəlikdə bir söz dedi. Təbii ki, insana çox təsir elərdi. Mən düşünürəm, mən həmişə çıxışlarım zamanı deyirəm ki, mən həm də özüm də bir müəlliməyəm, şəhid anası olmaqla bərabər, mən də bir auditoriyaya girib dərs deyirəm. Bizim, bilirsiniz, qələbəmizin bir simvolu var, dəmir yumruq simvolu. Təbii ki, yumruq nədən yaranır? Beş barmaqdan. Və mən düşünürəm ki, bunun özünün də bir rəmzi var. Çünki yumruğu yaradan o beş barmağın özünün hərəsi bir amildir, bir şərtdir. Mən hər zaman belə öz düşüncələrimdən, öz belə deyək də fəlsəfəmdən, öz xəyalımdan düşünürəm ki, bu beş şərtin hər birinin özünün öz məzmunu var, öz ideyası var. Və hər zaman bunu açıqlayanda düşünürəm ki, qələbəmizin, zəfərimizin əsas simvoluna çevrilmiş o dəmir yumruqda olan o beş şərt, o beş barmaq təbii ki, o beş şərt nədir? İlk öncə təbii ki, Heydər Əliyev siyasəti, Heydər Əliyevin irsi, onun bizə qoyduğu o böyük belə bir siyasi irs ən vacib şərtlərdən, ən vacib əməllərdən, ən böyük vacib olan əsas amillərdən biridir. Və düşünürəm ki, bu beş barmaqda bu yumruğa mələ gətirən ikinci əsas şərt ondan ibarətdir ki, Heydər Əliyev siyasətini uğurla həyata keçirən Ali Başkomandanımızın
liderlik mühareti. Təbii ki, bu da zəfərimiz üçün ən vacib şərtlərdən biri oldu. Üçüncü şərt kimi mən düşünürəm ki, xalqımızın əzimkarlığı, xalqımızın mətanəti, xalqımızın qəhrəman yetişdirən anaları, xalqımızın qəhrəman kimi böyüyən oğulları, təbii ki, xalq ən əsas şərtlərdən birimizdir. Çünki biz həmin dövrdə bu tarixi yaşayan insanlar kimi, tarixi şahidi olan vətəndaş kimi gördük ki, həmin bu 4 gün ərzində bəlkə də Azərbaycanın tarixində xalqımız bu dərəcədə birləşməmişdi. Ən kiçiyindən, ən yaşlısına qədər, amma ayaq üstə idi. Kimin əlindən nə gəlirdisə, nə bacarırdısa, hər kəs evindəki son tikəsini belə o orduya, orucunda aparan insandan gördük və bu da xalqımızın mətanətidir, xalqımızın dəyanətidir ki, qürurudur, fəxridir hamımızın ki, xalq bir olmağı bacardı və xalqın o oğulları müəllim demişkən, yəni biganə qalmadılar. Bu arada onu demək istəyirəm ki, ordunuzla bərabər bilirsiniz, yəni xalqın sıravi oğulları, vətəndaşlar ordunun arxasında durmağı bacardı. Burada Füsalə ana oturub, bax, onun oğlu hərbçi deyil idi. Şəxsən mənim öz övladım hərbçi deyil idi. Amma çətin gündə onları bir nümunə olaraq göstərirəm ki, çətin gündə onlardakı o biganə olmamaq, yəni insanlığın əsas şərti, siz demişkən, deməli, əsl insan idilər ki, biganə qalmadılar, bayağa qalqdılar. Məsəl, təbii, öz ailəsinlə, öz işlərimlə məşğul olan bir gen etməkdir, gənc idi, gənc dövrünün həyatının ən gözəl dövrünü yaşayırdı. Elçin haqqında demək istəyirəm ki, Elçin də doktorantura təhsilli idi, yəni təhsilin ən ali zirvəsinə yüksəlmişdi, yüksək vəzifədə işləyirdi, karyeranın ən ali zirvəsinə yüksəlmişdi. Şirvan Regional Azərçıqda baş mühəndis işləyirdi. Lakin bütün bunlara baxmayaraq, o oğullar da ordunun arxasında, prezidentin arxasında durmağı bacardı. Elçinin bu yaxında bir səs yazısını dostum mənə göndərib. Onu ilk dəfə mən 2-3 gün bundan qabaq əldə eləmişəm. O yazır ki, səs yazısını dostuna göndərib ki, prezidentimiz fərman veribdir, amma çox təəssüf olsun ki, 150 nəfər hələ siyahıya düşübdür. Amma biz hamımız dövlətimiz üçün, prezidentimiz üçün, xalqımız üçün, müstəqilliyimiz üçün ayağa durmalıyıq və bu gənclər bir-birlərini səsləyib və ayağa qalxıblar. Və bu xalqın yetirdiyi övladdır, bu xalqın özünün qüdrətidir, bu da əsas şərtlərdən biridir. Və dördüncü şərt kimi deyirəm, yəni bunu dördüncü demirəm, əslində hansı birinci, hansı ikinci deyil, əslində hamısı şərtdir. Ordumuz, ordumuzun yenilməzliyi, həqiqətən də dünya hərb tarixinə qızıl hərflərlə yazıldı. Bir ölkənin əsrlər boyu məruz qaldığı o belə deyək də təcavüzə qarşı 44 günlük cavabı. Bu ordu tarixində, dünya ordu tarixində qızıl hərflərlə yazılmış bir günlərdir. Bizim ordumuz tərəfindən bu gündə mənə elə gəlir ki, dünyanın hər yerində bu ordunun fəaliyyəti və zəfərimiz hələ də öyrənilməyə çalışılır və böyük maraqsı doğrudur. Və yenə də şərtlərdən biri 5-ci şərtimiz odur ki, Türkiyənin dostluğu, Türkiyənin qardaşlığı. Çünki nə qədər güclü olursansa, o mütləq arxanda insana bir dayaq, bir kömək lazımdır. Bu Türk qardaşlığı, Türk dövlətinin gücü bizim bu qələbəmizdə təbii ki, sözümüzü deməyə çox böyük şərait yaratdı. Və mən düşünürəm ki, Zamin müəllim, siz bu kitabınızdan əsas o iki şərtin ikisini burada cəmləyə bilirsiniz. Və mən düşünürəm, arzu edirəm ki, gələcəkdə də bu cürə yəni, işlər görəsiniz inşallah. Xalqımızın da, xalqımızın qəhrəman oğullarından bağlı, bundan başqa ordumuzla bağlı, bax bu tip bizim salnamələr, mən buna kitab demirəm, bunlar yazılı salnamələrdir, olmalıdır maarifləndirmək məqsədindən, təbii ki, bunlar olmalıdır. Çox gözəl bir adı var kitabı və həqiqətən də atadan oğula və böyük zəfər yolu bizim milli dəyərlərimizi, milli ənənələrimizi əks etdirən bir başlıqdır. Mən elə bilirəm, bu kitabın içərisində mən belə varaqladım, düzdür, bugün tanış olduq. 23 ziyalımızın fikirləri yerləşdir. Amma Ulu Öndərlə mənə qismət bərabər işləmək və onu bilirəm ki, Azərbaycanda onu nə qədər sevən,
həm ziyalılarımız, həm böyüklərimiz, həm də gənclərimiz. Mən elə bilirəm, bu kitabın davamı olmalıdır. Canım əli, bir çox insanların fikirləri burada əks olunmalıdır. Elə bu başlıq altında ikinci, üçüncü, yəqin ki, bir neçə cilddən ibarət olan bu kitabın davamını gözləyirik. Və bir də siz dediniz ki, beynəlxalq aləmdə tanınması üçün bu kitabın müxtəlif dillərə tərcümə edilməsi lazımdır. Siz özünüz hal-hazırda kompüter sistemindən, mətbuatla məşğulsuz. Elə bilirəm ki, bu sahədə də onların bütün dünyanın müxtəlif ölkələrinə yayınlanmalı, təşkil olunmalıdır. Bu sahədə mən sizə dəstək ola bilərəm, çünki 44 gün müharibət devrində siz bilirsiniz ki, bizim təşkilat 105-ci tarixdə, yəni 75 minlə çox üzvü olan bu Respublika Qadınlar Cəmiyyətinin fəal xanımları 200-dən artıq devlətə və müxtəlif ictimai təşkilatlara müraciətlər və məktublar ünvanlamışlar. Onlardan deyə bilərəm ki, hətta bir çox ölkə rəhbərlərinin bizə cavabı olub, hətta Amerika prezidentinə, ya bəlkə yeganə bir təşkilatdır ki, onun da bizə özünün cavabı olub. Mən sizi təbrik edirəm. Çox söz danışmaq olar bugün. Mən təşəkkür edirəm. Həqiqətən büdcənin, Azərbaycanın büdcəsinin necə bölünməsi haqqında insanlarımızın bugün narahat edən o sosial problemlər üçün həllini siz bugün açıqladınız. Mən eləmirəm, burada eşidən bütün ziyarlarımız öz ətrafına onu yayınlayacaqlar, bizim insanları marifləndirəcəklər, digər məsələlərlə bərabər. Bax, bu büdcənin də təsdiq olunması və sosial problemlərin həllinə yönəlinən niyyətlərinizi insanlara çatdıracaqlar. Həqiqətən də bu kitabın ərsiyə gəlməsində sizin çox böyük zəhmətiniz var. Burada olan ziyanlarımızın fikirləri burada tam hər kəs öz fikirlərini bildirib və bugün kitabın ərsiyə gəlməsində zəhmət olan hər kəsə mən də təşəkkür edirəm və sizi təbrik edirəm. Çox sağ olun. Çox hörmətli Can müəllimin İdiya müəllifi olduğu və tərbiyyatçısı olduğu Atadan oğla böyük zəfər yolu kitabının tərbiyyat mərasımına iştirak etməliyizdir və eyni zamanda mən də həmin kitabda iştirak olmağımla böyük fərəh hissi keçirirəm. Və kitabda bir çox ziyalılarımızın fikirləri qeyd olunmuş, eyni zamanda Zamin müəllim kitab ərsiyə gəlməmişdən sonra bizimlə məsləhətləşmələr apararkən də və biz də dövlətə, dövlətçiliyə xidmət etmiş şəxs kimi, Yeni Azərbaycan Partiyasının fəali kimi çalışmışıq ki, öz dəstəyimizi gələk, öz köməkliyimizi göstərək və Atadan oğla böyük zəfər yolu kitabı məsələ ulu öndərimizin dahi şəxsiyyətin həyat və fəaliyyətinə, siyasi həyatına, onun bir çox sahələrdə gördüyü işlərə, eyni zamanda böyük dövlət quruculuğu sahəsində gördüyü işlərlə bağlı mövzularda əhatə etmişdir. Və eyni zamanda Ulu Öndərin layiqli davamçısı mühtərəm Müzəffər Başkomandanımız Heydər Əliyevin onun işini layiqincə davam etdirərək son 30 ildə Azərbaycanın Qarabağ həsrətinə son qoymuş və Azərbaycan suverenliyini tam bərpa etmişdir. Burada iştirak edən şəhid ailələrinə və digər bütün ziyanlara öz təşəkkürümü bildirirəm və bu məclisdə bizi dəvət edədiyiniz üçün sizə çox böyük minnətdarlıq. Bu kitabın ərsiyə gəlməsində, bugünkü məclisin kesilməsində iştirakçı olan və əmək olan hər bir kəsinə, dəstək olan hər bir kəsinə öz dərin təşəkkürümüz. Zamin müəllimin bu kitabı müzakirə edəndə mən bunu çox sevindim. Çünki bu torpağın alınması məcburi köçkün olan Laçından 32 ildir torpaq həsrəti çəkən bir adamla söhbət edirdim. Sözsüz ki, çox sevindirici olacaqdı. Çox sevinmişəm.
bu kitabın nəşrində, ərsəyə gəlməsində demək olar, mənim də əməyim var. İstəyirəm elə deyəm ki, Zamin müəllim inciməsin. Mən də o kitabın müəllifi hesab edirəm özümü. Özüm deyir. Tam doğru, tam doğru. Ona görə çox sevinirəm. Hər bir kəsə öz təşəkkürümü bildirirəm. Zamin müəllimə bizim qarşıda layihələrimiz var. Elə adını çəkmirəm. İnşallah bir kitabımız da çıxacaq. Allah'ın köməkliyi bu kitabın davamı olacaq. İnşallah. Yəni elə biz fikirləşirik onun adını, hələ adını heç kimsə demirik. Sürpriz qalsın. İnşallah yayda bu kitabımız nəşr olunacaq və onu da biz çalışaq ki, Laçında onun təqdimatını keçirək. Yəni mən istəyərdim ki, orada olsun və Laçından olan o şəxslər də bilsinlər ki, o kitab nə üçündür. Zəfərə nəzər salanda öncə şəhidlərimizdən danışmalıyıq. Amma sağ olsun Xatirə xanım, şəhidlərimiz haqqında, öz oğlunun timsalında, şəhidlərimiz haqqında çox gözəl fikirlər söylədi. Allah Taala bütün şəhidlərimizə rəhmət etsin. Və Azərbaycan, Azərbaycançılıq, Azərbaycan xalqı, hamısı kitabda öz əksini tapıb. Kitabın ən gözəl hissəsi onun foto stendi. Yəni, atadan oğula. Azərbaycanı qrup yaratdı. Yeni bir Azərbaycan yaratdı, oğul önlərimiz. Və o qrup yaratdığı Azərbaycanı öz layiqli davamçısı prezidentimiz İlham Əliyevə həval etdi. Sağ olsun Ali Baş Komandanımız, Cənab Prezidentimiz, ulu öndərin miras qorduğu qrup yaratdığı Azərbaycanı layiqincə qoruyur və dünya dövlətlər içərisində tanıdır. Atadan oğula böyük zəfər yolu. Bu yola Cənab Prezidentimiz, Ali Baş Komandanımız yiğit oğullarımızla çıxdı və ata vəsiyyətini yerinə yetirmək üçün uğurlu siyasət yürütdü. Müzəffər ordu yetişdirdi. Xalq, ordu, dövlət birliyi yaratdı. Sizə uğurlar diləyirəm. Arzu edirəm ki, xanım Parpar, xanım Bayat Buruldu oğlada xarici ölkələrdə, xarici dillərdə bu kitabın tərcüməsi olsun. Və beynəlxalq aləmə biz öz haqlı mübarizəmizi çatdıra bilirik. Bu yolda Allah bizi tanıdırmasın. Bir daha hər birinizə təşəkkür edirəm. Minnətdarlığımı duyuram. Sağ olun.